Olsun. Ben rahat olmayayım. Ayçiçek devlete şirenle meşgul kaldı. Şirenle misal sana. Ha, bana değil. Ha diyor. Özde polis. Benim şirenle sana okşuyor. Sosyal şəbəkələrdə Daxili İşlər Nazirliyinin əməkdaşlarının mübahisəsini əks etdirən kadrlar yayılıb. Dövlət yol polisi idarələrindən birinin inzibati binasının həyətində limit alınan kadrlarda polislərin həmkarlarının yanında mübahisə etməsi əks olunub. İddia edilir ki, polis əməkdaşlarından biri oğlunun cərimə meydançasında olan avtomobilini götürmək üçün sözü gedən idarəyə gəlib və avtomobilin ona verilməsini tələb edib. İdarədəki səlahiyyətli şəxslər isə bununla razılaşmayıb və avtomobilin sahibinin idarəyə yaxınlaşmasını tələb ediblər. Bu zaman polislər arasında mübahisə yaranıb. Daxili İşlər Nazirliyi əməkdaşlarının bir-birlərini təhqir etməsi müzakirələrə səbəb olub. Qeyd edək ki, kadrların nə vaxt və tam olaraq harda lent alınması haqqında məlumat yoxdur. Sözü gedən görüntüləri təqdim edirik. Olsun, rahat olmayın. Ayçiçək devlete şirənlə məşgul kaldı. Şirənlə misal sənə. Ha, bana değil. Ha, diyor. Özde polis. Benim şirənlə sənə oxşuyor. Deyirəm, fərdli başmı. Sənə oxşuyor şirənlə. Fərdli başmı. Qazı bunu aşağı mı biliyor? Qazı bunu aşağı mı biliyor? Başına sarını ver dura. Başına sarını ver. Ben de vermir ama. Gelsin oğlum fertli abi. Gel. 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 Bu kişi kadar sert bir kişi yalnız geldi, o terbiyeden daha. Bir de. Ben de aşırı etkiledim, sert kaldı. Bir de.